Azərbaycan Respublikası Səhiyyə Nazirliyi, Azərbaycan Tibb Universiteti, Səhiyyə Nazirliyinin Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutu və Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının birgə təşkilatçılığı ilə Azərbaycanda Uşaq Cərrahiyyəsi günləri 1-ci beynəlxalq forumu keçirilib. Üzərlidən çox yerli və xarici elm adamının iştirak etdiyi panel sessiyalarında keçiriləcək forumda neonatal, tarakal, abdominal, təcili və təxirə salınmaz cərrahiyyə, koloproktologiya, uşaq yaşlarının urolandrologiyası, travmatologiya və ortopediyası, uşaqlarda irinli cərrah infeksiyaları, anesteziologiya və reanimatologiyası onkologiyası, üzün və boynun anadan gəlmə inkişaf qüsurları və tibbin müxtəlif istiqamətlərinə aid məruzələr dinləniləcək. Konfrans Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Elmi Tibbi Şurası tərəfindən akkreditasiya olunub və 26 DTT kredit balı ilə qiymətləndirilib. Tədbirlə bağlı millət vəkili Müşfiq Məmmədli Səhiyyə televiziyasına danışıb. Bu çox möhtəşəm bir hadisədir Azərbaycanın səhiyyə həyatında. Xüsusən uşaq cərrahlarının beynəlxalq forumunun keçirilməsi və bütün qonşu, xüsusən Türk dövlətləri təşkilatına üzv ölkələrin uşaq cərrahlarının, keçmiş MDB məkanından olan uşaq cərrahlarının, Türk dünyasının ən aparıcı qüvvəsi olan qardaş Türkiyəmizin mütəxəssislərinin bu forumda iştirakı çox mühüm, çox əhəmiyyətli bir hadisədir. Burada bir növ keçmiş bizim ənənələrimiz, xüsusən uşaq cərrahiyyəsinin inkişafında keçmiş sovetlər zamanında qazanılmış uğurlar və yeni dövrdə yeni yanaşmalarla qazanılan uğurların sintezi və bu sintezdən meydana çıxacaq gələcək planlar, gələcək işlər bizim üçün çox maraqlıdır, çox önəmlidir və uşaq cərrahlarının həm öz gördükləri işləri mübadilə etməsi baxımından, qazandıqları uğurları müzakirə etməsi baxımından, həm də bir gələcəyə bir yol xəritəsi hazırlanması baxımından çox önəmlidir. Forumun ideya müəllifi, tədbirin ərsəyə gəlməsində əvəzsiz rolu olan Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının sədri Ramiz Poloxov Azərbaycanda Uşaq Cərrahiyyəsi günləri 1-ci beynəlxalq forum haqqında danışıb. Bugün artıq Azərbaycan Uşaq Cərrahiyyəsi günləri 1-ci foruma start verildi. Tədbirdə 150-dən çox xarici qonaq var, 99 ölkədən. Tədbir açılışı artıq oldu. Ümumiyyətlə, bizim tədbirdə təxminən 200-dən artıq məruzənin dinlənilməsi 3 gün ərzində gözlənilir. İnşallah hər şey plan üzrə gedir. Ümumiyyətlə, tədbirin çərçivəsində biz burada gələn qonaqların əksəriyyəti ölkələrin aparıcı cərrahları, klinikanın rəhbərləri, kafedra müdürləridir. Onlar böyük uşaq cərrahiyyəsində təcrübəliyə malik insanlardır. Artıq onlarla biz müəyyən danışıqlar aparmışıq. Gələcəkdə biz yalnız praktik sahədə deyil, elm sahələrdə də əlaqələr quracağıq inşallah. Və tədbirin sonunda Avrasiya Uşaq Cərrahları Konfederasiyasının yaradılması planlaşdırılır. Bu böyük bir təşkilat olacaq və inanıram ki, Azərbaycan uşaq cərrahiyyəsinə, Azərbaycan elminə böyük töhfələr verəcək. Forum haqqında düşüncələrini dünya şöhrətli rusiyalı alim Aleksandr Razumovski də Səhiyyə televiziyasına ölkəmizdə keçirilən Azərbaycanda Uşaq Cərrahiyyəsi günləri 1-ci beynəlxalq forumunun qitəmiz üçün əhəmiyyətindən bəhs edib. Azərbaycan Səhiyyə Nazirliyinin təşəbbüsü ilə uzun illərdən sonra ilk dəfə uşaq cərrahları Bakıda toplaşıblar. Bu isə mənim fikrimcə möhtəşəm hadisədir və bu, Azərbaycanda uşaq səhiyyəsinin inkişafında irəliyə doğru çox mühüm addımdır. Bu tədbir bütövlükdə uşaq cərrahiyyəsi səhiyyənin çox xüsusi bir hissəsidir. Uşaq cərrahları çox deyil və bəzən biraz arxa plana keçirilir. Və bu, bir o qədər də ədalətli deyil. Uşaq cərrahiyyəsi böyük diqqətə layiqdir və indi Azərbaycan rəhbərliyi üzünü uşaq cərrahiyyəsinə çevirib. Hesab edirəm ki, bu tibbin inkişafında irəliyə doğru atılmış böyük addım olacaq. Xatırladaq ki, ölkəmizdə ilk dəfə təşkil olunmuş Azərbaycanda Uşaq Cərrahiyyəsi günləri 1-ci beynəlxalq forumu mayın 19-una qədər davam edəcək.